studiyamızda qonaqlarımız var. Milli Azadlıq Hərəkatının mənəvi təməllərini atan Ömür kitabı adlı kitabın əsərin müəllifi, yazıcı millətvəkili Sabir Rüstəmxanlı ilə istəyirəm söhbətimizə başlayaq. Sabir müəllim, biz 90-cı il hadisələrindən 20 yanvar gecəsindən danışarkən əvvəlcə ora gələn tarixə nəzər salmalıyıq. Hadisə əslində 1987-ci ildən başlamışdı. Şübhəsiz ilk öncə hamımız şəhidlərimizə Allahdan rəhmət diləyirik. Həm 90-cı il şəhidlərinə, həm sonuncu bu Qarabağ savaşında vətən yolunda qurban gedən övladlarımıza Allah rəhmət eləsin. Bugün üstündən 31 il keçəndən sonra da gördünüz millət necə böyük bir sevgi ilə, ehtiramla şəhidlər xiyabanına axışır. Bu 1990-cı il yanvar, yəni 20 yanvar hadisəsinin səbəbi şübhəsiz Qarabağda ermənilər Qarabağ iddiası idi. Ona görə də erməni Qarbaçovun çevrəsi, erməni mafiyası Qarabağ Ermənistana birləşdirilsin deyəndən sonra Aqambekyan, Şahnəzarov və başqaları və rüşvət verən, Qarbaçov da buna razılıq verəndən sonra təbii ki, Azərbaycan bununla barışa bilməzdi. Bizdə də 1987-88-ci ilin fevralından nümayişlər, mitinglər başladı. İlin axırında 18 günlük böyük bir meydan hərəkatı başladı ki, mən onun iki aparıcısından Nemət Pənahlı ilə biz onu idarə edirdik. İndi şəriklərimiz çoxdur, qoy olsun. Amma onun dalınca da bir il xalq hərəkatı getdikcə böyüdü, gücləndi və nəticə itibarilə bilirsiniz, sərhədlər söküldü Naxçıvanda və Cəllabadda. Sonra xalq hərəkatı təşkilatlandı və ilin xalqı elan olundu dünyadə Azərbaycanlı və SSR-i gördü ki, artıq bu Moskvada oturanlar SSR-i dağılma prosesi gedir və bu Azərbaycandan əslində böyük bunun deməli o dağılma nöqtəsi Azərbaycandır, Bakıdır. Meydana 1 milyon, 2 milyon insan çıxırsa deməli bunun qarşısını almaq mümkün deyil. Ona görə də müxtəlif bəhanələr uyduruldu. Onun biri deməli Cənubun sərhədlərin sökülməsi və SSR üçün SSR-in dövlət müstəqillik, dövlətçiliyi üçün təhlükə yaranması, ikincisi Azərbaycanda dövlət çevrilişinə hazırlıq, üçüncüsü deməli Azərbaycanda Bakıda yaşayan güya ermənilərə və ruslara qarşı burada böyük qırğınların hazırlanması, halbuki Sumqayıtı özləri hazırlamışlar, hamısı bilirdi. Və bu cür bəhanələrlə ordunun Bakıya yerilməsi prosesi başlandı. Onun səbəb bu idi. Amma indi əslində səbəbdən daha çox nəticədən danışmaq olar. Ordu Bakıya gəlmişdi, o barədə mən sonra fikrimi deyəcəm. Ordu Bakıya gəlmişdi ki, SSR-in dağılmasının qarşısını alsın, SSR-i dağıldı. Ordu Bakıya gəlmişdi ki, Qarabağın hansı yolla olur olsun, Ermənistana versinlər. Qarabağ Azərbaycandır və Ermənistana heç bir şey verilmədi. Ordu Azərbaycana gəlmişdi ki, güya Azərbaycanda rusların və ermənilərin Bakıda qırğının qarşısını alsınlar. Bakıda heç bir erməni rus öldürülmədi, amma ermənilər köçüb getdilər. Ruslar da çox sakitcə Bakıda yaşamaqda davam edirlər. Ordu gəlmişdi ki, Azərbaycanın müstəqilliyinin qarşısını alsın, Azərbaycan SSR-in tərkibində qalsın. Bugün SSR yoxdur və Azərbaycan da müstəqildir. Yəni 20 yanvar o Sovet ordusunun bütün hissələri, bütün hərbi hissələri, yəni növlərinə görə deyirəm, havadan, sudan, qurudan, deməli bir 30 minə yaxın hərbiçi Bakıya, elə bil ki, bir düşmən ölkəsinə, girircəsinə, öz bir respublikasına hücum eləmişdi. Bunun nəticəsi olmadı. Millət yenə istədiyini elədi. Sabir müəllim, maraqla dinlədiniz bütün qonaqlarımızı. Bəyək, Süfan müəllim də söylədi ki, siz aparıcıydınız həmin o xalq hərəkatının Nemət Pənahlı ilə bir yerdə. Siz ağlınıza gələrdi mi? 20 yanvardan ya qabaq, ya sonra ümumiyyətlə bu direniş haraya kimi gətirib çıxartacaq? Müstəqilliyimiz
olacak mı, olmayacak mı? Çünkü bir planlı şekilde yəqin ki arada bir prognozlar bölüşürdünüz öz həm fikirlərinizlə. O zamanda en maksimum plan neydi? Ne olacaktı? Tabii ki bu iş başlananda əvvəlcə birinci Ermənistanın Qarabağ iddiasına cevap vermiş. Yani Qarabağ bizimdir. İkincisi, hətta deyək ki, Xalq Cəbhəsinin iş proqramında yani Qarbaçovun başladığı aşkarlıq və yenidən qurma şəraitində Azərbaycanın tarixi həqiqətlərini öyrənib xalqı öz keçmişiyle daha yaxşı tanış eləmək. Nə Azərbaycanın SSR-dən qopmaq məsələsi vardı, nə sadəcə demokratiyanın imkanlarından istifadə eləmək. Amma sonraki meydanda 1988-ci ildə ayın 22-si ya 23-ü ordu meydana girdi və biz ki, ümid bəsləyirdik Moskva bu məsələləri həll eləməlidir, Moskva ədalətlə yanaşmalıdır. Görəndə ki, ordu gəldi. Yəni, torpaq iddiasında olan, bizim vətəndaşlarımızı qovan Ermənistan cəzalandırmaqdansa, biz cəzalandırıq. Onda o meydan hərəkatı çevrildi, oldu milli azadlıq hərəkatı. Onda artıq məlum oldu ki, Moskva bu işlərə çare eləməyəcək. Əksinə, bizim çarəmiz Moskvadan qopmaqdır. Bu, bəlli bir şeydir. Təbii ki, bunun belə asanlıqla başa gələcəyini də heç kim düşünmürdü, böyük bir yoludur, şübhəsiz. Və 7 ay ki, 7 ay 1988-ci ilin dekabr ayından sonra fövqəldə vəziyyət elan oldu Bakıda. Ondan sonra komendant saatı, əlimiz qolumuz bağlandı. Bu da ermənilərin xeyrinə idi. Biraz da daha çox bu hadisələr onların istədiyi kimi o tərəfə yön aldı. Sonra komendant saatı qutarandan sonra bizim o təşkilatlanma işi geçsə də nəticə etibarilə dekabrda sərhəd tərəkatı Naxçıvanda və Cəlləbadda dediyim kimi. Və bu artıq Moskvaya bir deyək ki, Moskvanı təşvişə saldı. Bütün ilin xalqıdır 89-cu ildə Azərbaycan xalqı. Bütün beynəlxalq media, dünya mətbuatı yazır ki, SSR dağılmağa doğru gedir və bu dağılma hərəkatı respublikaların müstəqillik istəyindən başlayır. Bəs, Sabir Məlim, 20 yanvar günü, 21 yanvar nə düşünürdünüz? Amma deməli, biz təxminən ayın 20-sindən əvvəl 6-sında, yanvarın 6-sında Xalq Cəbhəsində bir konferans oldu. Orada iki bir bölünmə oldu. Bir radikal qrup, bir demokrat qrup falan. Demokrat qrup şübhəsiz bu işin daha deməli konstitusiyon qaydada inkişafını istəyirdi. Yanvarın 19-u axşam Xalq Cəbhəsinin böyük bir yığıncağı vardı. Mən də oradayım. Biz artıq bilirdik. Mən şəxsən bilirdim ki, ordu Bakıya girəcək. Çünki bunu birinci dəfə demişəm. Və söhbət eləməyə girməyəcək. Yox, heç bir söhbət. Ayın 15-də mən rəhmətli Elmira Qafarovun otağında o çağırmışdı məni ayrı bir niyyətlə millət vəkili idim. Türmələrə üzr istəyirəm, həbsxanalara göndərsin ki, orada qaynayırdı həbsxanalar sakitliyi yaratmaq üçün. Onda ben onun masasının üstündə bir kağız gördüm. Gördüm, bu Qarbaçovun fərmanıdır. Bakı, deməli, Bakıda, ölkədə deməli, hakimiyyət çevrilişi hazırlanır, İranla sərhədlər dağılıb, ondan sonra oradakı ermənilərə və ruslara qarşı müəyyən hücumlar hazırlanır, ona görə ordu Bakıya yeridilsin. Burada baxıram ki, Qarbaçovun imzası, fərman hazır, üstə bizdə tarix yeri. Bu ayın 15-idir, mən bunu, indi o gələk tapılsın o. Heç kim o vaxt bunu demədim, amma sonra dəfələrlə demişəm, yazmışam. Deməli, ayın 15-dən artıq Azərbaycan hakimiyyəti bilir ki, ordu Bakıya yeridiləcək. Azərbaycanda bunu hər halda bunlar razılaşmışdılar. Bu fərman gələndə, fərmanı da görüb, tez Elmira xanım onu məndən aldı, atdı özədə sirtməyə filan. Və həmin günlər, ayın 15-i ilə 19-u arası, hər gün Azərbaycan televiziyasında Razumovski, nə bilim, Girenko, o birilər çıxış eləyirlər ki, ordu Bakıya girməyəcək. Bakıda xalqın başının altına yastıq qoyurlar, xalqı aldadırlar və bizim rəhbərliyi də bununla barışır. Rəhbərliyi öz xalqını görür ki, zədə yollara düzülüb. Bu xalq qırıla bilər, ordu gəlir və onun gəlişinə razılıq verilib. Bu bir cinayət idi. Bu cinayət təkcə Moskvanın cinayəti deyildi. Həm də o vaxt bu işin
bu bizdə bundan xəbərdar olanların cinayətidir. Biz 6 ayın 19-da bunu müzakirə edirdik. Mən dedim ki, ay qardaşlar, o küçədə dayanmağın xeyri yoxdur. Ordu gəlir və istəsələr tankı paraşüt ilə döşəcəklər Bakının içinə. Gəlin biraz ağırlıqla yanaşaq bu işə. İndi keçib daha o şeyləri danışmırıq, çünki biz bura artıq qəhrəmanlıq kimi baxırıq. Amma o qəhrəmanlığa gətirən yollarda çoxlu səhvlər olmuşdur. Təəssüf ki, qəhrəmanlıqdır. Xalqın qəhrəmanlığıdır. Amma xalqı idarə edənlərin nə iqtidar tərəfdən, müxalifət tərəfdən heç birinin qəhrəmanlığı deyil. Çünki onlar qəhrəmanlıq eləsələr, bu faciənin qarşısı alına bilərdi. 90-cı il boyu şübhəsiz Azərbaycan informasiya blokadasından çıxa bilmədi. Yəni səsimiz heç yerə çatmırdı. Komendant saatıdır, o hərbi vəziyyətdir və s. və s. Maraqlı, amma həmin il xaricdə müəyyən işlər gedirdi. Yayda, deyək ki, Kayseri'də Böyük Azərbaycan qurultayı keçirildi, 120 nəfər buradan getmişdi və bu məsələlər çox geniş danışıldı. Payızda Dünya Azərbaycan Türk Dərnəkləri, dərnəklərinin qurultayı və həmin ilin payızında, noyabr ayında məni Almaniyaya dəvət elədilər. Azərbaycan dərnəkləri konfederasiya, Belçika, Hollandiya, Almaniya bir birlik yaratmaq istəyirdilər. Mən də Almaniyada Berlində qarşıladılar, təxminən bir 10 şəhərdə görüşlərimiz keçirildi. Onda gördüm ki, hər yerdə məni göstərirlər. Deməli, sən demə, bizim burada xəbərimiz olmadan o 90-cı ildə Türkiyədə, İqdırda, Kayseri'də, İstanbul'da, Almanya Berlin'də, Brüssel'də, Almanya'nın Münhen'də, bir çox böyük şəhərlərində Azərbaycanı müdafiə edən böyük mitinqlər keçirilib. Berlin divarları təzə yıxılıb, məni aparırlar Berlinə, görürəm divarda yazılıb Berlin divarı, o özləri hələ o bəlanı təzə qurtarılıb, divarda yazılıb Azəriyə hürriyyət. Türklər və bizimkilər yazıblar. O kasetlər böyük bir belə xəzinədir ki, bu necə keçirib, hər yerdə bizi necə bir daha minlərlə adam çıxıb küçələrə və 20 yanvar faciəsini, Moskvanın vəhşiliyini, Sovet ordusunun törətdiyi cinayəti yayırlar, orada deyirlər və təbii ki, Avropaya da yayırlar. Sonra geri döndü, bunu verdilər mənə, gəldim bunu montaj elədim, təxminən bir saatlik bir kaset saxladım, çünki orada çox idi. O vaxt ki, komendant artıq deyəsən Ziya müəllimin oğluydu. Valeri Binyat. Hə, 6 aydan o mayanda gəldi. Və mən qəzətdə, bunun atası da qəzət redaksiyyətinin üzvüdür, Azərbaycan qəzətinin filan nə. Mən müraciət elədi, görüşdü. Mən dedim ki, biz bir heç nə yoxdur, amma bu məsələlərlə bağlı bir video göstərmək istəyirik. Dedi ki, ordunun əleyhinə bir şey yoxdur ki. Dedim ki, ordunun əleyhinə heç nə yoxdur. Orada amma Azərbaycanı müdafiə edən mitinqlər var. Dedi, əgər Azərbaycanı mitinqlər müdafiə edirsə, ordu haqqında heç nə demədən icazı veririk. Ordu haqqında demək olmaz. Və onu da ilk dəfə mən yanvar ayında, 91-ci ilin artıq yanvarında Azərbaycan televiziyasına xahiş elədim, getdim. Dedim, mən heç nə deməyəcəm. Mən bir cümlə deyəcəm. Hamı deyir ki, Azərbaycan təklənib. Mən bu kaseti sizə göstərmək istəyirəm ki, görəsiniz, Azərbaycan təklənməyib. Dünyada bizi nə qədər müdafiə edən insanlar var. O mənim yadımdadır və mən hesab edirəm ki, o cəhətdən doğrudan filmlərin, fotonun, lentin çox böyük əhəmiyyəti var. Və ondan sonra mənə onlarla adam zəng vurdu ki, sahib mənim, siz bir saat orada danışsaydınız, iki saat, onun göstərdiyiniz bu lent qədər əhəmiyyəti olmazdı. Bu, çünki lentdə minlərlə insan bizi müdafiə edir.